Əbob AA və əkob AA bərabər 36 olarsa A-nı tap. Aydındır ki, iki eyni ədədin əbobu da həmin ədədlərə bərabərdir, əkobu da həmin ədədlərə bərabərdir. Onda alırıq ki, əbob AA A-ya bərabərdir, əkob AA-dır, yəni A-dır, bərabərdir 36. Buradan alırıq ki, 2A 36-dırsa A 18-ə bərabərdir. Deməli, bu sualın cavabı A bəndidir.